Devizi Azərbaycanı tanıyaq və tanıdaq olan yarışmamızın ikinci Respublika Çempionatı davam edir. 2016-cı ildə Şıxbağı Məktəbini qızıl medalla bitirmişəm. Elə həmin il İdarəçilik Akademiyasına qəbul olmuşam. Coğrafiyada maraqlanıram və buna uyğun olaraq da hobi olaraq coğrafi şəxsiyyətlər haqqında maraqlı məlumatlar topluyorum. Qəbul imtihanlarında 200-ün ixtisas qrupu 100-690 balla Azərbaycan Respublikası Prezidentinin öyrətdirə çəkilməsi hüquq şanslı ixtisasına yer olmuşam. Keçən dəfə oyuna gələndə söz vermişdim ki, mədəniyyət və incəsənət oynayacağım. Hal-hazırda bu bir yarışmada əsas o da öyrənməkdir. Nə olursa olsun, mədəniyyət və incəsənət istəyirəm. Həyat tərzimə gələndə mən bədii kitab oxumağı, yəni daha çox dünya ədəbiyyatından maraqlanıram. Əziz gənclər, həmişə özünüzə inanın. Biliklərinizə güvənmək üçün çox oxuyun, çox öyrənin. Ən əsası isə Azərbaycanı yaxşı tanıyın. Tanıyın ki, tanıda biləsiniz.